Son dakika. 2 ay sonra hayatı değişecek bütçeler açıklandı. Etraflı videoda. Aziz izleyiciler, haberimize destek olarak abone olup like ettiğiniz için önceden size teşekkür ederiz. 2025 yıl müxtəlif sahelerde her bir bütç için özüne məxsus fırsat ve çetinlikler vədedir. En esas planetar təsirlerden biri olan Plutonun Dolça bürcüne keçməsiyle il boyunca değişiklik ve yenilenme gözlənilir. Jüpiter ise ümit ve motivasiya getirerek bir çox bürcler için şahsi inkişafa destek olacak. Yeni Sabah az həmin prognozu təqdim edir. Koç bürcü. Bu il kariyeranızda inkişaf ve maliyyə baxımından uğurlar gözlənilir. Ancak şahsi hayat ve münasibetlerde daha dikkatli olmak ve impulsiv davranışlardan çekinmek tövsiye edilir. Buğa bürcü. Buğa bürcləri için 2025 yıl maliyyə problemlerinin həlli ve sağlamlıqda stabillik getirecek. İş ve təhsil sahesinde nailiyyətler mümkündür, ama münasibetlerde sınaqlara hazır olmak lazımdır. Əkizlər bürcü. Hayatınızdaki değişikliklere adaptasiya olmak çetin olabilir, lakin səbr ve dözüm bu dövrdə önemlidir. Münasibetlerde ve kariyerada dikkatle balanslı davranmak lazım olacak. Xərçəng bürcü. 2025 yıl aile ve şahsi münasibetler bakımından xərçənglər için karışık olabilir. Lakin ilin ortalarında Jüpiterin desteğiyle harmoniya ve rahatlık elde edebileceksiniz. Şir bürcü. Bu il sizin için liderlik bacarıqlarınızın arttığı, enerjinizin yüksek olduğu bir dövr olacak. Hem kariyerada, hem de sevgi hayatında müsbət değişiklikler ve maceralar gözlənilir. Qız bürcü. Qız bürcləri için bu il peşekar inkişaf ve şəxsi qayrıya dikkat getirecek. Sağlamlığınızı ve büdcənizi korumak için praktiki strategiyalar tətbiq etmek əhəmiyyətlidir. Tərəzi bürcü. 2025-ci ildə sosial əlaqələriniz və dostluqlarınızda harmoniya, güclənmə müşahidə ediləcək. Konfliktlərdə həll yollarını axtarın və yaradıcı layihələrdə iştirak edin. Əqrəb bürcü. Bu il sizin üçün dərin daxili dönüşüm və fərdi inkişaf dövrü ola bilər. Yeni və daha uyğun bir kariyera seçimi düşünülə bilər, eyni zamanda emosional yaxınlıq münasibətləri gücləndirəcək. Oxatan bürcü. 2025-ci ildə təhsil və səyahət sahəsində yeni imkanlar açılacaq. Yeni dostlar və fərqli mədəniyyətlərlə qarşılaşma həyatınızı zənginləşdirəcək. Oğlaq bürcü. 2025 oğlaqlar üçün çətinliklər gətirə bilər. Kariyerada və maliyyə sahəsində ehtiyatlı olmaq və qəfil dəyişikliklərə hazırlıqlı olmaq məsləhətdir. Dolça bürcü. Bu il dolça bürcləri üçün çətin olacaq, amma iyuldan sonra iş və biznesdə bəzi müsbət dəyişikliklər baş verə bilər. Maliyyədə diqqətli olmaq və lazımsız xərclərdən çəkinmək vacibdir. Balıqlar bürcü. 2025 balıqlar üçün arzuların reallaşması ilə ola bilər. Kariyerada nailiyyətlər və ailə həyatında harmoniya sizi gözləyir, amma maliyyə məsələlərində ehtiyatlı davranmaq lazımdır. Bu il ümumilikdə liderliyə, uyğunlaşmaya və şəxsi inkişafa dair fürsətlərlə doludur. Qeyd edək ki, bəzi bürclər, məsələn xərçəng bürcü, əkizlər bürcü, oğlaq bürcü üçün sınaqlar olsa da, onlar üçün də stabillik və inkişaf imkanları var, mərtəbə olaraq mövzunu diqqətdə saxlayacağı. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.